videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Bakıda bir nəfəri qətli yetirib, 3 nəfəri yaralamaqda təqsirli bilinən Zaur Rzayevin cinayət işi. Ölkə az xəbər verir ki, hadisə paytaxtın Xəzər rayonunda baş verib. Saat 03.10'da Binə qəsəbəsində 45 yaşlı Astara rayon sakini Zaur Rzayev keçirmiş həyat yoldaşı 42 yaşlı Maral Rzayev, 20 yaşlı qızı Samirə. 35 yaşlı Zirə qəsəbə sakini Vasif Əliyev və 59 yaşlı Qəmər Nəbiyevə bıçaqla hücum edib. Nəticədə Vasif Əliyev hadisə yerində ölüb, digər şəxslər xəstəxanaya çatdırılıb. Yaralılara vaxtında tibbi yardım göstərildiyi üçün həyatlarını xilas etmək mümkün olub. Cinayəti törədən Zaur Rzayev daha sonra polisə könüllü təslim olub. Bundan əvvəl onun narkotik vasitə saxlama, az ağır bədən xəsarətləri yetirmə maddələri ilə məhkumluğu olub. İlkin araşdırma nəticəsində saxlanılan şəxsin həyat yoldaşı Maral Rzayevə ilə boşandığı müəyyən edilib. Onlar yollarını ayırdıqdan sonra zərər çəkən Vasif Əliyev ilə vətəndaş nikahında yaşayıb. Bu isə Zaur Rzayevin ürəyincə olmayıb və müdaxilə etmək qərarına gəlib. Dindirilmə zamanı keçmiş arvadının başqa kişi ilə yaşamasının yol verilməz olduğunu bildirib. Ona görə gecə saatlarında hamı yuxuda olanda yoldaşı qızının kirayı yaşadığı evə pəncərədən daxil olub. Əvvəl o Vasif Əliyevə bıçaq xəsarətləri yetirib, sonradan Maral Rzayevaya keçib. Qışqırıq səslərini oyanan qızı atasına mani olmağa çalışsa da, özü də 3 bıçaq xəsarət alıb. Mənzilin sahibi Qəmər Nəbiyeva da bıçaqla edilmiş hücumdan yan keçməyib. İş üzrə təqsirləndirilən şəxs qismində dindirilən Zaur Rzayev bildirib ki, Maral Rzayeva ilə birgə nigahdan 2 övladı var. Astaradan Bakıya köçdükdən sonra bir müddət Zirə qəsəbəsində yaşayıblar. Həyat yoldaşımı istixanada fəhlə işləyirdi. Oranın müdiri mənə sürücü işləyən Vasif ilə həyat yoldaşımın arasında yaxın münasibət olduğunu dedi. Avqust ayında biz boşandıq. Zaur Rzayev daha sonra bildirib ki, hadisədən əvvəl Vasifə arvadım və qızımdan uzaq durmasını dedim. Dedim onlardan uzaq dur, lakin o mənim sözümə fikir vermədi. Hadisə baş verən gün Maralın Rəfiqə adlı rəfiqəsi Zahra zəng edərək keçmiş arvadının qaynanası olduğunu deyib, Maraldan əl çəkməyini və bir də ona zəng etməməyini bildirib. Bundan sonra Zaur Binə qəsəbəsinə yollanıb, onun Maralın kirayə yaşadığı evə getməkdə əsas məqsədi qızı Samirəni rayona göndərmək olub. Çünki Maralla görüşən Vasifin onun qızı ilə birlikdə bir evdə yaşamasını istəməyib. Ona görə də həmişə Vasifdən övladından uzaq durmasını tələb edib. Lakin nə Vasif, nə Maral, nə də ki qızı onu ciddi qəbul etməyiblər. Əksinə onlar üçü birlikdə bir evdə, hətta bir otaqda yaşayıblar. Maralın evinə çatandan sonra pəncərədən evə daxil olub. Qarşısına çıxan qızını əli ilə itəliyib, Samirəni bıçaqlamaq istəməyib, lakin çox əsəbi olduğundan bıçaqla ona xəsarət yetirib. Ardınca Marala və Vasifə çoxsaylı zərbələr endirib. Vasif yeri yıxılıb Qəmər üstünə gələndə ona da xəsarət yetirib, törətdiyi əməldən qorxaraq hadisə yerindən qaçıb. Məhkəmə prosesi zamanı Zaur Rzayev özünü qismən təqsirli bilib. Keçmiş həyat yoldaşı Maral və qızı Samirə isə Zaura ağır cəza verilməsini istəyiblər. Sonda isə məhkəmənin hökmü ilə Zaur Rzayev 12 il müddətinə azadlıqdan məhrum edilib.